Günlərin bir günü gəldim dünyaya. Günlərin bir günü mən cavan oldum. Bir odlu məhəbbət düşdü araya. Günlərin bir günü mən giryan oldum. Günlərin bir günü sevdim, sevildim. Günlərin bir günü mən ata oldum. Ömrümün günümün qədrini bildim. Günlərin bir günü yolda yoruldum. Yük əydi belimi, yerə əyildim. Günlər belə-belə gəlib ötüşdü. Günlərin bir günü ölüm yetişdi. Bu yerdə mən sustum, sözüm qurtardı. Qaldı başqasına sözümün ardı. Deyən tapılar mı görən bir zaman? Filan kəs filan vaxt getdi dünyadan. Günlərin bir günü. Birinci bu sözü kim deyəcəkdir? Məni xatırlamaq istəyəcəkdir. Mənim hey qabağa baxan ömrümü. Kim eşib tökəcək dünyada bir də? Mənim pillə-pillə qalxan ömrümü enib qalxacaqlar xatirələrdə.